Qubadlı rayon ərazisində Ermənistanla dövlət sərhədində yeni hərbi hissə, sərhəd komendantlığı xidməti döyüş fəaliyyətinə başlayıb. Bundan əlaqədar təşkil olunan mərasimdə xidmət rəisinin müavini general-leytinant Azad Ələkbərov çıxış edərək yeni hərbi hissənin fəaliyyətə başlaması münasibəti ilə dövlət sərhəd xidmətinin rəisi general-polkovnik Elçin Quliyevin təbrikini şəxsi heyətə çatdırıb. Tədbirin vətən müharibəsində xalqımızın haqq mübarizəsinin tarixi zəfərlə başa çatması, şanlı qələbənin coşqusunun yaşandığı dövrə, eləcə də milli mənəvi irsimizin və ənənələrimizin rəmzi sayılan Novruz bayramı ərəfəsinə təsadüf etməsi xüsusi vurğulanıb. Sonda xidməti fəaliyyətində yüksək nəticələr göstərən bir qrup hərbi qulluqçu təltif edilib. Mərasimdə Azərbaycan Respublikasının hərbi prokurorluğunun nümayəndələri də iştirak edib, yeni hərbi hissənin xidməti döyüş fəaliyyətinə başlaması və Novruz bayramı münasibəti ilə Azərbaycan sərhədçilərini təbrik edib, dövlət sərhədlərinin etibarlı mühafizəsi kimi fədakar fəaliyyətlərində xidməti müvəffəqiyyətlər arzulayıblar. Mərasim iştirakçıları sərhəd komendantlığının hərbi qulluqçularının xidməti döyüş fəaliyyətinin yerinə yetirilməsi üçün yaradılan şəraitlə tanış olublar.